Məni izləyən hər kəsə Allahın salamı olsun. Səsindən də eşitdiyiniz kimi üstü xırxırtdı, iki pambıq kimi yumuşaq Türk baqlavasını ən asan üsulla necə hazırlayıramsa, onu paylaşacağam sizdən. Keçəy hazırlama qaydasına. Ən öncəliklə kərə yağını əridirik yağı əridirəm və qoyuram kənara. Yağ soyuduqdan sonra ə, kənarından oyuq açaraq yağın südünü çıxartıram ki, ə, yağ yanmasın və daha tez ərisin. Daha sonra yenidən qazın üzərinə qoyuram ta ki şəffaf rəngə gələnə qədər əriməsini gözləyirəm. Yağ əridikdən sonra süzüb qoyuram bir kənara və başlayıram şərbət hazırlamağa. Şərbət üçün də 2 stəkan şəkər tozu, 2 stəkan da adi soyuq su əlavə edib şərbəti qoyuram bişməyin. Bir qədər limonduz əlavə edirəm, limonduzunu limon, limon şirəsi ilə də əvəz edə bilərsiniz. Şərbət qaynarə düşdükdən ona qədər sayıb şərbətin altını söndürüb qoyuram soyumağa. Başlayıram xəmirə hazırlamağa. Miqdarları videonun alt bölümündə qeyd edəcəm. Unu ələkdən keçirib üzərinə yumurta, duru yağ, sirke, su əlavə edirəm və ələ yapışmayan, yumuşaq bir xəmir yoğuram. Xəmiri bir 20 dəqiqəlik qoyuram dinlənməyə. 20 dəqiqədən sonra xəmiri götürürəm və 15 eyni bərabər hissəyə bölürəm. Mən xəmirə əvvəlcə ölçürəm, sonra bölürəm də. Və gördüyünüz kimi xəmirləri kündələdim, üzərini klyokla bağlayıram ki, qurumasın. Daha sonra крахmalla başlayıram bir-bir xəmirlərimi açmağa. Mən qarıqdal крахmaldan istifadə etdim. Siz buğda və yaxud da kartof крахmaldan da istifadə edə bilərsiniz. Xəmirlər çox incə olmalıdır. Aça bildiyiniz qədər, yəni incə açın ki, daha xırçıltlı olsun. Daha sonra soba listini kərə yağı ilə yağlayıram. Və üzərindən xəmiri yerləşdirirəm. Daha sonra yenə xəmirin üzərini yağlayıram. Çox yağlamağa ehtiyac yoxdur. Ümumilikdə, yəni verdiyim bu resept ölçüsünə 500 qram ərimiş kərə yağı gedir və 15 yuxu açmışamsa onun 7 yuxasını yayıb yağladıqdan sonra üzərinə xırdalanmış fındıq əlavə elədim tam yarıya da yarıda yəni xəmirə onun üzərini yağlayaraq yenidən qalan o 7 xəmiri də 8 xəmiri də hər qatını yağlayaraq bu şəkildə yığıram. Daha sonra başlayıram paxlava mı kəsməyə. İstədiyiniz kimi kəsə bilərsiniz. Qalan yağı da əlavə edib yayıram və evəcədən sobanı 180 dərəcədə isidirəm, altüs rejimdə düz 1 saatda paxlavam hazır oldu. Paxlava hazır olan kimi də həməndə əgər üzəri xırçıllı olmasını istəyirsinizsə, mütləq şərbəti soyuq halda əlavə edin. Yox əgər üzəri də yumşaq olmasını istəyirsinizsə, onda şərbəti isti əlavə edin. Mən şərbəti soyudaraq əlavə elədim. Onun üçün də paxlavalarımın isqatı xırçıllılıdır, altı isə çox yumşaqdır. Çox ləzzətli alınır bu üsulla hazırlasanız. İnanın ki day, siz türk paxlavası ustası olacaqsınız. Yəni o dərəcədə içli mən fındıqdan istifadə elədim. Siz qoz və yaxud da fıstıqdan da istifadə edə bilərsiniz. İndi kəsib içində göstərəcəm. Möhtəşəmdir. Hələ mən isti-isti kəsmişəm, ay qızlar. Soyuduqda başı çox çox-çox ləzzətli olur. Mütləq hazırlayın. Hazırlayanlara indidən nuş olsun deyirəm. Göz haqqınızı halal edin. Allah hər kəsin süfrəsini bol ruzü bərəkətli etsin. Heç kimin gözü, heç kim qazanda qalmasın inşallah. Kanalımı bəyənirsinizsə, abunə olub like etməyi unutmayın. Şərh yazmağı unutmayın. Sağ olun, salamla qalın.